İxtilaflar fəlakəti götürüb aparır. Gücü, qüvvəti götürüb aparır. Görürsən, öz aramızda bəzi ixtilaflar oldu. Nəhə alimlərin ixtilafını elədi. Filan şeyx haqqında alim belə deyib, bunun haqqında bu alim başqa söz deyib. Yəni buna görə görürsən, dəvət parçalanır. Biraz nəfsə girib bəzilərində ortaya. Amma baxsan vallahi, yəni bu ikinci bir məsələ oldu. Deyib, yox, bunu da bura aid eləyək. İnşallah bunda da fayda var. Yəni bizim bugün bəzi o qardaşlarımızla nə ixtilafımız var ki, deyək ki, belə deyək də, Qamət Süleymanov onun yanında olan qardaşlarının nə ixtilafımız var ki, qardaş, mənhəzimiz bir, əqidəmiz bir. Sən Azərbaycanda kimə təkfirçi demişsən, mən ona təkfirçi demişəm. Azərbaycandan kənarda kimə təkfirçi demişsən, ona da təkfirçi demişəm. Yəni xavac demişəm. Sən Azərbaycanda bir dənə təkfirçi ad çəkinək ki, ona deyirəm ki, əhli sünnətdir. Bütün tanıdığın təkfirçilər, hamısı sənin ki, mən də təkfirçi deyirəm. Kimdə təkfir fikri var deyirsən, mən də ona deyirəm də. Amma sən haqsız yerə bir qardaşda, bir elm tələbəsi olmayan şey ona deyirsən. Deyirsən ki, qəlbində gizlədir. Üzdə belə deyir, arxada belə şey deyir. Yalancı şahidlər gətirirsən. Mən o şahidləri niyə qəbul etməliyəm ki? Ayrı gəlir ki, təsəbbüt elə. Təsəbbüt eləyəm, görürəm ki, sözündə haq yoxdur. Ayəyə görə. Əgər bir fasilə bir xəbər gətirirsə, araşdır. Mən ondan niyə qəbul etməliyəm ki? Və bir sıravi bir müsəlman. Lap deyək, kim olursa yaxşı müsəlman. Abid. Sən işidə bilər, işidə bilməz. Yəni sələflər belə eləyiblər. Hər kim gələndə deyəndə ki, İmam Əhməd, bir avam gəlib İmam Əhmədə və ya digər sələfi alimə deyəndə ki, filan kəsə xata var, həmən bəyəm qəbul edərdilər. Ya siqalardan götürərdilər. Elm əhlindən götürərdilər. Sən bu qədər tələbənin sözünü atırsan qarağa, deyirsən, yox, elə bunda var, gizlədir, yalan danışır və s. Nə yalan danışır? Nə demirsən haqqında, hamısı haqqında cavab verib də. Təkfirdən dedin, cavab verir, silsə dərs keçdi. Hakim haqqında soruşduğun, dedi müsəlmandır. Ölkədə yaşayan əhali müsəlmanlardır. Yəni, bunun artıq nə deməlidir, qardaş? Qəlb sənə aid deyil də, qardaş. Qəlb sənə aid deyil. Sən Usamədən üstünsən. Usamədən üstünsən sən. Usamədən Zeyd öldürür o müşriki. Kəlməni deyəndən sonra, tövhid kəlməsini deyəndən sonra. Allah Rəsul nə dedi ona? Qəlbin yarıb baxmışdın. Sən Usamədən üstün deyilsən, qardaş. Usamədə orada da demədi, ey Allah Rəsul. Nə deyir, ey Allah Rəsul deyir, o qorxusundan dedi. Dedi, sən qəlbin yarıb baxmışdın. Sən də onun qəlbin yarı baxmışsan, qardaş. Sən nə bilirsən, onun hansı niyyətlə dedi. Münafiqlərin İslamını qəbul edirik, zahirən dedi ki, deyir, müsəlmanım, yaxşı, hesabını Allaha qalacaq. Sən də hesabını Allaha həval elə də. Qəlbindəkin Allaha həval elə. Zatən görürsən ki, dəvətində heç bir şeydə təkfirə çağırmır. Xuruza mı çağırır, təkfirə nəyə çağırır, qardaş? O və onu iddiam etdiyin tələbələr. Hamısı deyirsən, qaidiyyədən, qaidiyyə oturan, oturaq təkfirçilərdir. Hansı bir tələbə, qardaş? Bu qədər dəstək var YouTube-da, qardaş. Hansı biri? İnsanları təkfir edib. Cahilin üzrlü məsələsində səninlə müttəfiq. Namazın tərkində sizinlə müttəfiq. Ey o qardaşları xitab o tələbə yoldaşlarıma. Onlar da bizim sizlərində tələbə yoldaşlarımız olub. Yəni şeyxlərimiz olub. Allah indi hamısını doğru yolla müvəffəq eləsin. Haqqı müvəffəq eləsin. Yəni təkfirin bütün məsələlərinə sizinlə bərabər. Hə, ixtilaf bir dənə bəzi şeyxlərdədir. Onda ki danışmaya ehtiyac yoxdur. Tarixən ixtilaf olub şeyxlər arasında. Hədis elmi cəhd həldən danışsın. Kimsə cəhd edib, kimsə təhdid edib. Bir-birinə düşmən olublar qardaş. Xeyr. İndi biz bidətçilər haqqında ixtilaf eləməmişik axı. Sənə mən Seyid Qutub haqqında bəyəm ixtilaf eləmişik ki? Yox. Bəlkə Səfər Həvalə haqqında ixtilaf eləmişik və digər müxalif insanlar haqqında ixtilaf eləmişik. Yox. İxtilaf nədə düşür? Müəyyən əhl-i sünnət mənhəcinə, əqdisi nisbət olan şeyxlər haqqında ixtilaf eləmişik. Sən o şeyxə demirsən ki, məsələn, onda problem var. Mən də digər şeyxləri sözünü götürmüşəm, dəlinə baxmışam və əməlinə baxmışam. Deyirəm, yox, bu hələ onu bidətçi etmir. Və ya xəta ola bilər, və yaxud da ki, bunu etiqad eləmir və s. İndi bu ixtilaf iştihadi bir ixtilafdır. Cəhdlərdə iştihadi bir ixtilafdır. Düzdürmü? Buna görə mən parçalanmağa dəyər. Bax, parçalandıq, gör nə qədər heybətimiz getdi. Halbuki birləşsəydi necə gözəl olardı. Dəvətdə möhkəm olardı, yardımlaşardı. Zaten sayımız da azdır. 40-50 tələbə oxuyub gəlib, amma ortada çox azdır. Düzdürmü? Ortada fitnəkarlar var, istəmirlər birləşək. Fəsad əhli var. Qızışdırırlar, yalandan sözlər deyirlər. Yalandan andıçənlər var, deyir ki, zənnən andıçənlər var bu məsələlərdə. Vallahi, qardaş. Deyirsəm, qardaş, bunda bu şey yoxdur. Deyir, andıçır, deyir, yox, belə deyim. Suriya adam göndərim. Araşdırırsan, görürsən, belə şey yox. Deyirsən, ben niyə andıçırdım Allah? Deyir, zənnimə görə andıçdım. Mən belə zənn edirdim, onun görə andıçdım. Yəni, belə cahil insanlar var. Ortada fitnə fəsad törədir. İstəmir barışıq olsun. Bilmirsən, məqsədi qayəsi nədir? Kimə nəyə xidmət edir? Mən bütün tələb yoldaşlarıma deyirəm, qardaşlar, mehriban olaq. Dəvətdə isə mehriban olaq. Kimdən sözünü oturub durmaq lazım deyil. O tələbələr də hansılar ki, belə deyə, özünə bir mövqə seçib, tərəf seçib. Və bizlə də yaxşı münasibətlər var. Heç onda nəsihət eləsinlər ki, barışmaq lazımdır. Vallahi bugün bir də əhli aktivləşib. İstər təkfirçilər olsun, xavariclər. İstər nə bilim, bu təzə həmbəllər çıxıb və ya kəlam əhli, məzhəbçilər və s. Və illahi, bunlarla mübarizə aparmaq lazımdır. Yəni, biz indi bir-birimizlə mübarizə aparaq, yoxsa onlarla.
Eyni anda neçəsində mübarizə aparasan, qardaş? Elə birləşək onlara qarşı mübarizə aparaq da. Bu məmləkətdə tövhid və sünnəni yayaq, yardımlaşaq. Bu nə gözəl olardı, qardaş? Şeyxlərin xilafındakı bura salmağa lazım deyil, qardaş. Ehtiyac yoxdur.